Noyabrın 6-sından 8-nədək Amerika Birləşmiş Ştatlarında Oklahoma Azərbaycan Kənd Təsərrüfatı Forumu keçirilib. Forum çərçivəsində Kənd Təsərrüfatı Naziri İnam Kərimov Oklahoma Ştatının qubernatoru Kevin Stitlə görüşüb. Görüşdə Kənd Təsərrüfatı sahəsində əməkdaşlıq imkanları geniş müzakirə olunub. Nazir Kənd Təsərrüfatı sahəsində qarşılıqlı əlaqələrin genişləndirilməsi üçün böyük potensialın olduğunu vurğulayıb. Oklahoma Ştatının qubernatoru Kevin Stitt öz növbəsində Azərbaycan ilə Oklahoma Ştatı arasında münasibətlər yeni mərhələyə qədəm qoyduğunu qeyd edib. Forumda Amerika Birləşmiş Ştatları Azərbaycan Ticarət Palatasının Direktorlar Şurasının həmsədri Reza Vəziri, Azərbaycanın Kənd Təsərrüfatı Naziri İnam Kərimov, Azərbaycanın Amerika Birləşmiş Ştatlarındakı səfiri Elin Süleymanov və başqaları çıxış ediblər. Çıxışlarda Azərbaycanın qeyri-neft sektorunda, xüsusilə kənd təsərrüfatı sahəsində mövcud imkanlardan söz açılıb. Natiqlər Azərbaycan Dövlət Aqrar Universiteti və Oklahoma Dövlət Universiteti arasında imzalanan anlaşma memorandumu aqrar sahədə iki tərəfli əməkdaşlığın daha da genişlənməsində xüsusi rol oynayacağını bildiriblər. Qeyd olunub ki, Oklahoma Azərbaycan Kənd Təsərrüfatı Forumu aqrar sahədə qarşılıqlı əməkdaşlıq imkanlarını araşdırmaq üçün əlverişli platformadır. Həyata keçirilmiş son islahatlar nəticəsində son illər təkcə yerli şirkətlər üçün deyil, həmçinin xarici şirkətlər üçün geniş investisiya imkanları yaradılmışdır. Və digər tərəfdən bu forumun səciyyəvi cəhətlərindən biri odur ki, bu forumda təkcə dövlət nümayəndələri deyil, aidiyyəti dövlət qurumları yanaşı, həmçinin 30-a yaxın Azərbaycan şirkətləri də iştirak edir və sevindirici aldı ki, artıq forum çərçivəsində şirkətlər yerli Amerikan həmkarları ilə əlaqələr qurmuşlar və hətta deməli tədbir çərçivəsində onlar müqavilələr də imzalanmışdır. Azərbaycan məhsullarının Amerikaya ixrac olunması barədə bir neçə müqavilə bağlanmışdır. Forum çox uğurlu keçdi. Bir neçə müqavilə bağlandı. Hər iki ölkənin rifahı üçün, təhlükəsizlik məqamları üçün bu cür diplomatiya yararlıdır. Düşünürəm ki, gələn dəfə bu forumu Bakıda keçirməliyik. Oklahomadan və digər ştatlardan iş adamları Bakıda toplaşmalıdırlar. Forum çərçivəsində keçirilən 4 sessiyada kənd təsərrüfatı sahəsində təhsil və bacarıqların artırılması, bu sahədə texniki peşə təhsilinin əhəmiyyəti, vergilər sahəsində keçirilən islahatlar barədə geniş müzakirələr aparılıb. Sonra tədbir iştirakçıları üçün rəsmi qəbul təşkil olunub. Tədbirdə çıxış edənlər Oklahoma Azərbaycan Kənd Təsərrüfatı Forumunun Azərbaycanla bu ştat arasında mövcud əlaqələri və əməkdaşlığı daha da möhkəmləndirəcəyinə əmin olduqlarını bildiriblər. Qeyd edək ki, Azərbaycan Dövlət İnformasiya Agentliyi forumun əsas informasiya təminatçısıdır. Sevda Cəfərova, Yusif Babanlı, Hümbət Məmmədov, Azərtac, Oklahoma.